Salam əziz dostlar, xoş gördük hər birinizi. Millimizin üzvü Eddi İsrafilov İspaniyanın Alcorcon klubundan ayrılıb. Qolaz markaya istinadən xəbər verir ki, 27 yaşlı futbolçu Sekundanın digər təmsilçisi Albacete klubuna transfer oldu. Klublar arasında bu transferlə bağlı razılıq əldə olunduğu bildirilir. Qeyd edək ki, Eddi İsrafilov ötən ilin yanvarından Alcorcon klubunda çıxış edirdi. Lakin komandanın yeni baş məşqçisi Fran Fernandez onun adını Marbella'dakı tərin məşq toplanışı üçün 23 nəfəri heyətə daxil etməmiş və əsas heyətdən kənarlaşdırmışdır. Eddi İsrafilovun Alcorcon'la 2020-ci ilə qədər müqaviləsi var idi. Albacete futbol klubunun rəsmi saytı Eddi İsrafilovun transferini rəsmən açıqlayıb. Onunla 4 illik müqavilə imzalanıb. Müqavilənin digər detalları haqda məlumat verilməyib. Qeyd edək ki, Eddi İsrafilov Azərbaycan milli komandasının üzvüdür və milliləşdirilmiş futbolçulardandır. Sağ olun, əziz dostlar. Kanala abunə olmağı zəhmət olmasa unutmayın.